əqidədə və təvhiddə təaddüdiyyə yoxdur. Nə deməkdir? Əqidədə və təvhiddə təaddüdiyyə yoxdur. O deməkdir ki, əgər təaddüdiyyə yəni ixtilaf, yəni heç kimin ixtilafını qəbul etmirik. Yəni, deyə bilməsən, bəzi batil əhli var, deyirlər, sən neyinsən mənlə olan əqidə ixtilafı bu? Gəl bunu qoyaq qırağa, yəni birləşək, bir olaq. Deyirik ki, təvhidin, imanın, əqidən doğru deyilsə, heç vaxt səndən bir ola bilmərik. Allah Resulü sallallahu aleyhi ve sellemə bunu təklif edirdilər. Birləşməyi təklif edirdilər. Deyirlər, gəl sən bizim hakimimiz ol, gəl qızlarımızla istədiyinlə evlən. Bir dəfə sən bizə hakim ol, bir dəfə biz sizə hakim ol. Və həmçinin Fussilə surəsində Allah Azze və Celle onlar haqqında deyir ki, onlar dedilər ki, yəni müşriklər, وقالوا قلوبنا مما تدعون إليه وقالوا قلوبنا أكنة مما تدعون إليه وفي آذاننا وقر ومن بيننا وبينك حجاب فاعمل إننا عاملون. Onlar da ki, Muhammed, sənin bizə dəvət etdiyi şeyə qarşı bizim qulaqlarımızda tıxac var, qəlbimizdə pərdə var. Deyir ki, sanki sənlə bizim aramızda bir hicab var, örtük var. Yəni biz səni başa düşə bilmirik, nə danışırsan. Sonra bax nə deyirlər, fə'məl, sən işində ol, innənə amilun. Biz də öz işimizdəyik. Allah Resulü qəbul etmədi. Dedi ki, qul innəmə ənə bəşərun mislukum. Dedi, de ki, ey Muhammed, mən də sizin kimi bir bəşərəm, Rəbbimin quluyam mən.